Salam dostlar, kanalımıza hoş geldiniz. Xanəndə Oruçluqda toy etdi, qonaqların arasında keçmiş baş naziri də vardı. Xanəndə Pərviz Qasımov oğlu Qasıma kiçik toy edib. Xəbər verir ki, şəhər otellərinin birində keçirilən gecədə şov biznesin tanınmış simaları da yer alıb. Onlar mahnılarını səsləndirib, müğam ifadçısının övladının özəl günü münasibəti ilə təbrik ediblər. Gecənin qonaqları arasında baş nazir Novruz Məmmədov da olub. Qeyd edək ki, Pərviz beynəlxalq muğam müsabiqəsinin qalibi olub. Məqaliyə dair fotomaterialları sizlərə təqdim edirik. Till I hear him say